Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün mənim qonağım HCP Ali Məclisinin sədri professor Nurəddin Məmmədlidir. Nurəddin bəy, xoş gördük sizi. Xoş gördük. Əziz dostlar, əziz izləyicilər, bu gün biz Nurəddin bəylə Azərbaycandakı ictimai siyasi vəziyyəti, xüsusən Angela Merkelin Alman kanslerinin Azərbaycana səfəri və bu səfərlə bağlı yaranan sualları və eləcə də bəzi təhlilləri Nurəddin bəylə bölüşəcək. Nurəddin bəy, öncə qısa bir dəyərləndirmənizi istərdik ki, bu səfəri ümum Azərbaycan və ümumiyyətlə ölkəmiz, eləcə də müxalifətçi kimi, Azərbaycanda demokratiyadan gözləntisi olan insan kimi, siyasətçi kimi necə qiymətləndirirsiniz? İtiraf eləmək lazımdır ki, Azərbaycan ictimaiyyəti Merkelin Bakıya səfərindən çox şeylər gördü. Amma təəssüf hissi ilə qeyd etmək lazımdır ki, bu ehtimallar və ümid doğurulmadı. Merkel Azərbaycana səfəri zamanı ümumiyyətlə Azərbaycandakı real ictimai siyasi vəziyyətə adekvat qiymət vermədi və bu da cəmiyyətdə çox xoşa gəlməyən psixoloji əhval ruhiyyənin yaranmasına səbəb oldu. Cəmiyyətdə bir təəssüf, təəccüb, eyni zamanda depressiv əhval ruhiyyənin yarandığını görməmək mümkün deyil. Mənə belə gəlir ki, cəmiyyətimizin bu hadisələrə, bu cür psixoloji reaksiyası, Azərbaycanda baş verən hadisələri və ümumiyyətlə dünya hadisələri kontekstində adekvat dəyərləndirməməyin nəticəsidir. Çünki Merkelin Azərbaycana səfəri çox önəmli hadisələrlə bir vaxtda təsadüf elədi. Bildiyiniz kimi Amerika Birləşmiş Ştatları hazırda Avropa İttifaqı ilə çox gərgin vəziyyətdədir. Amerika Birləşmiş Ştatları artıq Avropa İttifaqına özünün strateji müttəfiqindən çox bir real rəqibi kimi yanaşır. Və son zamanlarda Avropadan Amerikaya ixrac olunan mallara qoyulan rüsumların artırılması bunu birbaşa sübut edir. Eyni zamanda haqqında danışdığımız məsələyə münasibətdə Amerika Birləşmiş Ştatlarının Avropaya, xüsusilə Almaniyaya qarşı bir təzyiqinin əsas konturlarını da izah eləməyə ehtiyac var. Son dövrlərdə Amerika Birləşmiş Ştatları Avropanın, xüsusilə Almaniyanın Rusiya enerji resurslarından istifadəsini azaltmağa çalışır. Və bu məsələdə çox ciddi şəkildə təkid edir. Xüsusilə qaz projelərinin dayandırılması, hətta bu günə qədər olan layihələrlə alınan qazın belə azaldılması Amerika siyasətinin prioritetinə çevrilir. Belə bir məqamda Almaniyanın və bütövlükdə Avropanın enerji olan tələbatını ödəmək üçün alternativ mənbələrə ehtiyac var. Alternativ qaynaqlara ehtiyac var. Bu qaynaqlar indiki durumda İran, Azərbaycan, Türkmənistan və Qazaxıstan ola bilər. Nəzərə alsaq ki, İran da Amerikanın sanksiyalar dairəsinə daxil olan ölkələrdən biridir. Deməli, bu prosesdə Azərbaycanın, Qazaxıstanın və Türkmənistanın alternativi yoxdur. Nəzərə alsaq ki, Azərbaycan həm də Orta Asiya qazının nəqli baxımından yeganə tranzit ölkə ola bilər. Bu mənada Azərbaycan bu prosesdə həlledici bir önəmə sahibdir. Bu kontekstdən yanaşanda bir mənalı şəkildə qeyd eləmək lazımdır ki, əslində kansler Merkelin Bakıya səfəri də məhz bu problemin həlli ilə bağlı idi. Sadəcə olaraq Gürcüstan və Ermənistan tərsən kimi bu prosesə qoşmaqla Merkelin bu səfərinə daha önəmli bir görünüş vermək üçün idi. Bu mənada olar ki, Bakıda baş verən hadisələrin oyun qaydalarını İlham Əliyevin müəyyən eləməsi Almaniyanın mövcud durumdakı maraqları ilə bağlıdır.
Bu kontekstdə başqa bir məsələyə də diqqət yetirmək lazımdır. Atalarımızın bir misalı var, deyir ki, imam üçün ağlamaq, yedi üçün də ağlamaq lazımdır. Və həqiqətən bugün Merkelin və bütövlükdə qərbin, idealist demokratlarının Azərbaycanda baş verən hadisələrə münasibətindən danışarkən, öz üzərimizə düşən məsuliyyəti və bu məsuliyyətdən doğan fəaliyyətlərimizi də nəzərə almaq lazımdır. Etiraf edək ki, bütün dünya həmişə güclülərin yanında olmağa meyillidirlər. Heç kim məğlubiyyəti paylaşmaq istəmir. Bəli, bizim dünyadan gözləntilərimiz var. Çünki beynəlxalq hüquq baxımından yanaşanda insan hüquq və azadlıqları heç bir ölkənin daxili işi deyil. Və xaricdə müəyyən dəstəklər, yardımlar olmadan ölkələrin bu məncənədən xilas olması çox çətindir. Amma bunun üçün birinci növbədə xalq özü də mübarizə aparmalıdır. Şəxsən mən... Nürəddin bəy, o məqama toxunacaq. Mən istəyirəm ki, birinci sualımızı biraz aydınlaşdıraq. Mən belə başa düşdüm ki, sizin bu səfərə qiymətiniz pozitiv olub və bir neçə argumentlər sadaladınız. Amma mən onların arasında bir şeyi görə bilmədim. Merkel, məsələn, Gürcüstanda müxalifətçilərlə görüşdü, Azərbaycanda görüşmədi. Siz bu məsələni tənqid edəmədiniz. Niyə görə? Normal saydınız bunu, yoxsa unuduldu sadəcə? Bu sadəcə olaraq normal hadisə deyil. Amma mən dolayısıyla bu suala cavab verdim. Çünki bir daha təkrar eləyirəm. Merkel qaz almağa gəlmişdi. Bu qaz alma prosesində də İlham Əliyevi acıqlandırma onu tutmadı. Bəli, Gürcüstanda müxalifət liderlərini qəbul elədi və mən iki gün bundan əvvəlki canlı yayımların birində dedim ki, məntiqi baxımdan Azərbaycanda da müxalifət liderlərinin görüşməsi realdır. Amma bəli, bundan qaçdı. Objektiv televiziyasındakı çıxışda bu məsələ qeyd olunur. Bəli, bu məsələyə mən münasibət bildirmişdim və xeyli əminliklə demişdim ki, məntiqi baxımdan Azərbaycanda da bu şey ola bilər. Amma olmadı. Bir daha bu məsələnin üzərində dayanıb, xüsusilə qeyd eləmək istəyirəm ki, Merkelin bu səfəri qaz almaqla bağlı idi və onun da alınması üçün zəruri olan addımları atdı. Amma bu qətiyyən o anlama gəlmir ki, Avropa Birliyi və onun həll edici ölkəsi olan Almaniya Azərbaycandakı demokratikləşmə prosesinə artıq kömək etməyəcəyi qənaətindədir. Çünki bugün Avropa İttifaqı ilə Azərbaycan arasında çox danışıqlar gedir. Çox gərgin mübarizə şəraiti də aylarla davam eləyən bu Avropa İttifaqı ilə Azərbaycan arasında iki tərəfli tərəfdaşlıq sazişinin imzalanmasıyla bu sazişin ləngiməsinin əsas səbəbi odur ki, Avropa Azərbaycanla bir mənalı şəkildə insan hüquq və azadlıqlarına münasibətdə ciddi dəyişikliklərin olunması, azad mətbuatın fəaliyyətinin təmin olunması, siyasi məhbus probleminin birdəfəli həlli və s. eyni zamanda korrupsiya və rüşvət qoruğa qarşı dövlət səviyyəsində mübarizə aparılması məsələsində israr edirlər. Və bu yaxından dünyanın çox saylı insan hüquq və azadlıqlarıyla məşğul olan təşkilatlar, hansı ki onlar normal ölkələrdə siyasətə ciddi təsir eləyə bilən mərkəzlərdir, güclərdir. 6 maddədən ibarət bir paket hazırladı və o paketdə bir mənalı şəkildə bu dediyim, sadaladığım məsələlərin həmin o tərəfdaşlıq sazişinə daxil edilməsini bilədilər. Qeyd eləmək lazımdır ki, Mamirovdun tipli bir saziş deyil. Bu yol xəritəsi tipindədir. Yəni burada hər bir görüləcək iş müəyyən vaxta bağlıdır. Azərbaycan hakimiyyəti bu sənədi imzalamaqdan qorxur. Avropa isə başdan sovurub bir sənədin imzalanmasına razı deyil. Digər tərəfdən burada bir məsələni də qeyd eləmək lazımdır. Diplomatiyada həmişə görünməyən hissə, icebergin görünməyən hissəsi görünəndən 10 dəfələrlə çox olur. Arxada nə söhbətlər olur? Nələr danışılıb, nələr razılaşdırılıb
Bunlar bizə məlum deyil. Biz problemin o görünən hissəsinə münasibət bildiririk ki, bu münasibət bizi təmin eləmir. Amma bir daha təkrar eləyirəm, şoka düşmək, depressiya uğramağa əsas yoxdur. Biz mübarizəmizə aparmalıyıq və əmin olmalıyıq ki, biz öz üzərimizə düşən işi reallaşdırsaq, məsələn, müxalifətin milyonlarla əzab və əziyyətlə, fiziki və mənəvi maddi itkilərlə reallaşdırdığı aksiyalara 10 min, 15 min yox, heç olmasa 40 min, 50 min insanın toplaşması bu rejimin iflasa uğramasında və qərb dünyasının bizə əsaslı şəkildə yardımcı olmasında həllidici faktor. Biz bunu nəzərə almalıyıq və həmişə bir mənalı şəkildə qərbi yamanlamaq, qərbi ittiham eləmək tendensiyasına da bir az yumuşatmalıyıq. Öz üzərimizə düşəni etmədən, başqa ölkələrdən nəyisə gözləmək mümkün deyil. Nurəddin bəy, siz haqlı olaraq bir məqama toxundunuz ki, diplomatiyanın bir incəlikləri var ki, orada hətta bir-biri ilə qırğında olan ölkələr, ölkə rəhbərləri bir-biri ilə görüşəndə çalışırlar ki, səliqəli ifadələr seçsinlər, ümumi ifadələrlə, cümlələrlə keçilsinlər. Mənim də təhlilim odur ki, maksimum çalışdı Merkel bu ifadələrlə ötüşdürsün məsələni, amma bir məqam bu görüşün həm protokolun hissəsində qeyd olundu, həm açıqlamalarda ki, Merkel ilə İlham Əliyev arasında insan haqları sahəsində xüsusi bir bənd kimi müzakirə olur. Mən xatırladığıma görə bundan əvvəlki belə möhtəbər görüşlərdə bu mövzu salınmırdı. Yəni, ümumi təhlükəsizlik, terrorizm müzakirə olunurdu. Amma insan haqları, demokratiyanın vəziyyəti müzakirə olunmurdu. Proqnozlaşdırmaq çox çətindir, amma gözləntiləri özlədən ibarətdir. Bu müzakirə Azərbaycandakı ictimai-siyasi mühitdə hansı formada gələcəkdə qarşımızdakı bu aylarda əks oluna bilər? Mən bir mənalı şəkildə hər hansı bir vaxta istinad etmədən əminəm ki, Azərbaycanın demokratikləşməsi prosesi dönməz bir prosesdir. Bu çox ağrılı və çətin bir yolun keçirilməsini tələb eləsə də Azərbaycan bu yolu keçir. Və burada bir daha xüsusilə vurğulamaq istəyirəm ki, həlledici faktor Azərbaycan xalqının öz taleyinə biganə yanaşmaması, öz iradəsini ortaya qoymasıdır. Beynəlxalq dəstək var. Hər gün İlham Əliyev hakimiyyətinin korrupsiyonel əməllərinin ifşa edilməsi sayəsində misli görünməmiş həqiqətləri ortaya qoyurlar. Bu rejim bütün dünyanın hücum obyektidir. Qeyd edilmək lazımdır ki, artıq açıq-aşkar hiss olunur ki, bu rejimin bu mahiyyəti təkcə Azərbaycan xalqı üçün yox, eyni zamanda beynəlxalq demokratik güclərin və dövlətlərin də problemi və bu problem həll olunmaması eyni zamanda həmin o demokratik ölkələrin də korrupsiyalaşması istiqamətində çox təhlükəli tendensiyaların yaranmasına səbəb. Deməli, 8 ölkədə Azərbaycan hakimiyyətinin korrupsiyonel əməllərinin qurbanı olan adamların istintaqı gedirdi. 2 gün bundan əvvəl Amerikada daha bir istintaq, bildiyiniz kimi Sokarla bağlı istintaq da buna əlavə olundu və bütün hakimiyyətlər buradan əziyyət çəkildi. Ona görə də Azərbaycanın demokratikləşməsi tarixi bir zərurətdir. Və bu zərurətin reallaşmasının sürətlənməsi birinci növbədə Azərbaycan xalqından asılıdır. Xalqımız mübarizli əhval ruhiyyəsini ortaya qoysa, siyasi təşkilatlanma yolu ilə, dinç mübarizə vasitəsi ilə bu ölkəni dəyişmək yolunu tutsa, biz tezliklə bu problemi həll eləyəcəyik. Bu kontekstdə mənim böyük ümidim həmin o bəy haqqında danışdığım sazişlə bağlı. Çünki o sazişdə elə deməli maddələr var ki,
saziş imzalana qədər reallaşdırılmalıdır. Mənim təxminimə görə bu məsələ bilavasitə Azərbaycanda siyasi məhbus problemin həllinə bağlıdır. Gecdə qalan məsələlər aylarla, illərlə həll olunan məsələlərdir. Amma bütün bunlar son nəticədə Azərbaycanın demokratikləşməsinə gətirib çıxaracaq. Amma bunun üçün öz üzərimizə düşən məsuliyyəti dərk eləmək və onun tələblərinə adekvat addımlarımızın atılması olduqca zəruridir. Professor, bir neçə kəlmə istəyirəm kanslerindən İlham Əliyevin birgə mətbuat konferansında Azərbaycanın dövlət başçısının səsləndirdiyi fikirlərə də toxunaq. İlham Əliyev Alman jurnalistinin sualına cavabda o sual vermişdi ki, ölkədə müxalifət boğulur, tənqidçi jurnalistlər həbs olunur. Dünya mediasının qarşısında, möhtəbər qonaqların qarşısında açıq şəkildə bəyan elədi ki, Azərbaycanda bütün siyasi haqlar, azadlıqlar təmin olunub, media azadlığı təmin olunub, müxalifət istədiyi yerdə, istədiyi vaxt mitinqlər keçirilir, kifayət qədər çox sayda müxalif mətbuat var. Necə ki, siz, mən bilirik, hər halda ora dəvət olunan o jurnalistlər də, qonaqlar da bilirdi ki, bunlar reallıqdan uzaq, yumşaq desək, həqiqətlə səsləşməyən fikirlərdir. Bəs Azərbaycanın dövlət başçısı bu cür, belə deyək də, aşkar yalanları niyə görə deyir? Hər halda mümkün idi ki, bir üstörtülü ifadələrlə və yaxud da başqa variantla bu sualdan yayınsın. Amma niyə görə o belə açıq şəkildə həqiqətdən uzaq fikri bu cür müqtəbər tədbirdə səsləndirdi? Latif bəy, Merkelin Azərbaycana səfərinlə bağlı xalqımızın ən çox təəccübləndirdiyi bu məsələyə, məsələ mənim üçün ən anlaşılmaz epizoddur. Çünki xalqın təəccübü anlaşılmazdır sizin üçün, yoxsa İlham Əliyev? Xalqın təəccübü, xalqın bu şeyə münasibəti mənim üçün həm təəccüblüdür, həm də anlaşılmazdır. İlham Əliyev hakimiyyətdə olduğu müddətdə onlarla dövlət başçıları, çoxlu sayda beynəlxalq təşkilatların rəhbərlərindən, jurnalistlərlə, Azərbaycan jurnalistlərlə görüşməsə də başqa jurnalistlərlə görüşür. Və bu fikirləri stenografik dəqiqliklə hər dəfə təkrar edir. 10 dəfələrlə mən bu sözləri işitmişəm ki, Azərbaycanda siyasi məhbus yoxdur, Azərbaycanda fikir ayrılığına görə insanlar təqib olunmurlar, müxalifət istədiyi yerdə aksiyalar keçirir, Azərbaycanda mətbuat azadlığı var, yüzlərlə qəzet çap olunur, hökumət onlara yardım göstərir və s. və ilaxır. Bu birinci dəfədir mi deyil? Azərbaycanda nə vaxt İlham Əliyev hansısa xarici ölkənin nümayəndəsinlə görüşündə deyib ki, Azərbaycanda korrupsiya və rüşvət xorluq dövlət siyasətinə çıxır? Yəni, bizdə buna bir adapta... Belə təbii ki, demir, amma Müradın bəy, yəni razılaşaq ki, belə demiyorlardı ki, necə əvvəl deyirdilər ki, biz gənc respublikayı öyrənirik, müəyyən çətinliklər var. Məsələ oldu ki, artıq indi onu da demədi. Bir başa dedi ki, hər şey yüksək səviyyədədir. O biraz şəxsən son illərdə bu ritorika olduğu kimi davam edir. Sadəcə olaraq iştah dişin altındadır. İlham Əliyev hiss edirdi ki, Merkelə qaz lazımdır, onun üçün gəlib. Yəni, o elçilik statusundadır. Oyun qaydalarını mən müəyyən edə bilərəm. Ola bilsin ki, bir qədər bu konteksti tündləşdirdi. Amma prinsip itibari ilə nə vaxt İlham Əliyev və onun ətrafı Azərbaycanda olan reallıqda etiraf edir. Etiraf eləməyiblər, heç vaxt eləməyiblər. Azərbaycanda heç problem də var deməyiblər. Həmişə deyirlər ki, bizdə mətbuat azadlığı var, qəzetlər nəşr olunur, bizdə siyasi məhbus yoxdur. Hətta deputatından tutmuş, orta səviyyəli bir məmurundan ta İlham Əliyevə qədər kim etiraf edib ki, Azərbaycanda siyasi məhbus var? Azərbaycanda insanlar törətdikləri cinayətə görə həbs olunublar. Formulirovkası ənənəvi olaraq istifadə olunan variantdır və hamı da bundan istifadə edir. Sözümün canı odur ki, burada təcrübəli heç bir şey yoxdur. Bunu dünya bilir bu həqiqəti.
hər halda Merkel və başqaları özlərinin bu sahədə fəaliyyət göstərən funksionerlərinə, soydaşlarına daha çox inanırlar. Onlar bilirlər ki, Azərbaycanda korrupsiya və rüşvətxorluq ifrat səviyyədədir. Azərbaycanda demokratik seçkinin heç ən primitiv variantı belə keçirilmir. Azərbaycanda 150-dən çox siyasi məhbus var. Və yaxşı, bu siyasi məhbus yoxdursa, siyasi məhbuslar üzrə məruzəçilərin təyin olunması nə deməkdir? O təyin edən adamların biri də Merkel deyil. Merkelin bütün fraksiyaları Avropa Şurasının Parlament Assambleyasında və Avropa İttifaqının Parlament Assambleyasında fəaliyyət göstərirlər. Fraksiya kimi mövcuddurlar. Və o qərarın qəbul olunmasında Merkelin partiyasının funksionerləri iştirak edir. Onlar bu ölkədə nələrin baş verdiyini yaxşı bilirlər. Və biz də onu bilirik. Bu dəqiqə bunları bilmək, bundan nəticə çıxarıb depressiyaya düşmək yox, bu reallığı dəyişmək haqqında düşünmək lazımdır. Bunun da hər hansı bir yeni qanun kəşf eləməyə, yeni qaydaları meydana gətirməyə ehtiyac yoxdur. Bu qaydalar uzun illərdir mövcuddur. Ən azından İkinci Dünya Müharibəsindən bu yana ölkələr bu mexanizmləri dəfələrlə, yüzlərlə dəfə nümayiş elətdirib. Mən siyasətə gələndə təxminən 27-28 il bundan əvvəl dünyada 50-dən artıq diktatura rejimləri var. Bu rejimlər bir dəqiqə aşağı yuxarı 20-nin altındadır. Dünya sürətlə dəyişir və hamı başa düşür ki, dünyanı fəlakətə sürükləyən insan alveri, silah qaçaqmalçılığı, terrorizm və digər naqisliklər hamısı diktatura rejimlərindən qaynaqlanır. Diktatura olmayan rejimlərdə bu ayrı-ayrı fərdlər bu tendensiyaya uyub hansısa addımlar ata bilərlər. Amma bu sistemli şəkildə fəaliyyət göstərən mexanizmlərə çevrilə bilməz. Bunu praktiki olaraq dünya sübəyir. Son dövrlərdə 3 Afrika Respublika, halbuki biz onları həmişə bir Azərbaycanla müqayisə predmeti kimi istifadə edirik, demokratikləşirlər. Gürcüstan bu yolu keçdi, Ukrayna keçir, Ermənistan artıq demokratikləşir. Yəni, Amerika kəşf eləməyə ehtiyac yoxdur. Bu, dünyada sınaqdan çıxmış yoldur. Və mənim bu məsələ ilə bağlı bütün ümidlərim ona bağlıdır ki, Azərbaycan hakimiyyəti zəifliyir, Azərbaycan müxalifəti isə mətinləşir, inkişaf edir, böyüyür, güclənir. Məsələn, hakimiyyət bizi qorxutmaq üçün attığı addımların hamısı özünə qarşı işləyir. Məsələn, icazə verin söhbətimizin bu yerində Azərbaycan müxalifətinə, konkret olaraq sizlərin təmsil olduğunuz Milli Şuraya elə bu Merkel görüşü ilə bağlı səslənən bir tənqidi səsləndirim və sizin cavabınızı alaq. Bir çox insanlar yazdılar ki, Merkelin bu görüşündə İlham Əliyev ki, dedi, müxalifət mitinglər keçirdir, mitinq azadlığı var, söz azadlığı var. Bəzi dostlar, yoldaşlar yazdılar ki, bax budur, Milli Şura o zamanında keçirdiyi aksiyalarla, mitinglərlə İlham Əliyevə bir istinadgah verdi ki, o da bu cür möhtəbər görüşdə, Merkel ilə görüşündə dedi ki, bizdə sərbəst toplaşma azadlığı var, fikir azadlığı var, müxalifət də gəlir istədiyi yerdə fikri toplanır və ən sərt çıxışları mənim ünvanıma deyir. Bu tənqidə sizin cavabınızı eşitmək istəyirik. Valla bu tənqidə real müxalifətçilik mövqeyində duran liderlərimiz, funksionerlərimiz dəfələrlə cavab verir. Mən özüm də müsahibələrimdə, müxtəlif televiziyalarda, sosial şəbəkələrdə dəfələrlə bu suala cavab vermişəm. Çox təəssüflər olsun ki, Azərbaycanda siyasi mübarizədə müxtəlif bəhanələrlə qaçıb, küçdə bucaqda gizlənən bir qrup dırnaqarası ağıllılar peyda olur. Özlərinin fəaliyyətsizliklərini haqq qazandırmaq üçün ən müxtəlif vasitələrlə Milli Şuranı, Azərbaycan Xalq Cəbhəsi Partiyasını qaralamağa çalışır. Mən sizə əmin edirəm ki, əgər Milli Şurayla Xalq Cəbhəsi Partiyasının apardığı mübarizə
öz nəticəsini verməsəydi, bu rejim Azərbaycanı çoxdandan Şimali Koreyadan daha betər eləmiş. Bu hakimiyyətin funksionerləri Azərbaycan xalqına nifrət edir. Bunları qarət eləməkdən zövq alırlar. Bunlar ən kiçik qəddarlıqlardan belə faydalanmağa çalışırlar. Və bunların əgər bizlə bağlı problemi olmasa, yəni mən nəyi nəzərdə tuturam? Keçən ilin sentyabr ayının 11-i mitingindən 2-3 gün əvvəl başlayan repressiyalar bu günə qədər davam edir. Və 700-dən artıq cəbhəçi müxtəlif polis bölmələrində işgəncələrə, təqiblərə, təziklərə məruz qalır. Bizim o neçə nəfər azad olunandan sonra bu gün 16 siyasi məhbusumuz var. Çox məntiqi bir sual meydan açır. Əgər Azərbaycan müxalifəti zəifdirsə, bu adamları niyə həbs edir? Axı bu məsələnin ikinci tərəfi o deməkdir ki, İlham Əliyev və onun hakimiyyəti Azərbaycan Xalq Cəbhəsi Partiyasının funksionerlərini ona görə kütləvi şəkildə işdən çıxarır, fəallarını cərmələyir, həbs eləyir ki, bunlar pis müxalifətçilik edirlər. Mən sizə deyim ki, xarici ekspertlərin bir neçəsindən söhbətlərdə etiraf eləyiblər ki, Avropada bugün Azərbaycan müxalifəti qədər dəyanətli, mübariz, bu şərtlər daxilində effektli yollarla Azərbaycan xalqını xilas eləməyə çalışan ikinci bir Azərbaycan xalqını, öz xalqlarını azad eləməyə çalışan ikinci bir müxalifət yoxdur. Ona görə də bu cür cəfəng ideyalar müəyyən adamların çörək mənbəridir. Hissəsi hakimiyyətin diktəsi altında bu ideyaları ortaya atırlar. Və bir daha vurgulamaq istəyirəm ki, bu kateqoriya daxil olan adamlar Azərbaycanın kəsən hakimiyyətdən daha təhlükəli və zərərlidirlər. Azərbaycanda müxalifət bugün tamam diferensiasiya olunub. Bugün Azərbaycanda kimin kim olduğu hamıya məlumdur. Bu şərtlər daxilində, bu repressiyalar şəraitində Azərbaycan Xalq Cəbhəsi Partiyasının mitinglərə 10.000, 15.000 adam çıxarmağı böyük qəhrəmanlıqdır. Hətta mən hesab eləyirəm ki, bugün mən cəbhəçiyəm demək özü qəhrəmanlıqdır. Biz hansı şərtlər daxilində fəaliyyət göstərir? İşdə olan adam yox. Qərargah yox. Liderin pasportu yox. İcarə götürdüyümüz bina partladılır. O birisi binamızın ağzı qaynaq oldu. Çayxanalar, mənim şəxsən özümün bağlatdığım çayxanaları sahib, Gəncədən tutmur, Saatlıdan, Lənkərandan, Masallıdan bu yana onlarca çayxana bağlatmışam. Və son zamanlar partiya rəhbərliyi... Bağlatmışam deyəndə bizim izləyicilər biraz düz başa düşməyəcək. Yəni, çox yaxşı başa düşürlər. Mən getmişəm ora, Nurəddin Məmmədli niyə burada 15 nəfər cəbhəçini yığıb söhbət edir, çayxananı bağlayıb. Burada başa düşülməyən nə var ki? Və son zamanlarda mənə faktiki olaraq qeyri-rəsmi şəkildə bu cür tədbirlərdən imtina eləməyi tapşırıblar. Çünki tanıyırlar və gəlirlər, tökülüşürlər ora, çayxanaya deyir ki, sən niyə bunu bura buraxırsan? Çayxana deyirəm, mən müştərim yoxdur. Çayxana boşdur. Bir də mən nə bilim o kimdir? Gəlib çay içir. Bütün bunlarla da hesablaşmıyor. Siz təsəvvür eləyin ki, Əli bəy Cəmil müəllimlə, səhv eləmirəmsə Cəmil müəllimlə, bulvarda söhbət edəndə iki nəfər yaxınlaşıb onlara salam verib, öz təşəkkürlərini bildirmişdilər, ikisini də başına mindana oynaşdı. Bu dəqiqə Gədəbəyin işğaldan azad olunmaz suğrunda mübarizənin qəhrəmanlarından biri həbsxanada işgəncələrə məruz qalır. Salih Rüstəmli. Salih Rüstəmli ona görə həbs olunur ki, kimlərsə cəsarət eləyib Xalq Cəbhəsi Partiyasının liderinə və ya funksionerlərinə maddi yardım göstərib eləyərlər. Bunu eləməsinlər. Belə şəraitdə necə mübarizə aparmaq olur? Məsələn, Ermənistanda axşam mitingə 2 saat, 3 saat qalmış ixtiyari bir vətəndaş yerli icra hakimiyyətində bir dənə məktub tutuluyor ki, mən sabah saat filanda filan yerdə aksiya keçirir. Giv aksiyanı keçirirlər. Bizdə bu mümkündür.
Bizdə insanları razılaşdırılmış aksiya 6-7 dənə kameranın altından buraxırlar. Təsəvvür. Mən icazənizlə bizim izləyicilərin bir neçə replikasını səsləndirim. Qəşən Mirzəyev sizin dediklərinizi bölüşür, amma laqeydliyi belə ifadə edib ki, millət qarnından başqa heç kim fikirləşə bilmir, ona görə də hər şeyə seyirci qalır. Yəni siyasi pasivliyi belə izah edib. Amma böyük ehtimalla troll olan bizim hörmətli Bozqurt Azərbaycan adlı izləyici yazır ki, millət diktatora razıdır, yəni diktatorla bağlı dediklərinizlə razıdır, amma sizə güvənmir. Bir dəfəlik gedin, qoy millət öz dərdinə çarə tapsın. Bax, iki belə bir maraqlı fikrə də sizin münasibəti öyrənmək istəyirəm ki, doğrudan mı bizim problemimiz hələ belə deyək də, insanların ancaq güzaranı ilə bağlıdır, ona görə siyasi fəallıq göstərə bilmirlər. Yoxsa bu bizim bu trolun dediyi kimi bu mübarizənin qarşısını kəsən ancaq müxalifətdir? Birinci soydaşımızın mövqeyi tamamilə elmi cəhətdən əsaslandırılmış mövqedir. Çünki bütün ölkələrdə və bütün dövrlərdə cəmiyyəti inkişaf elətdirən orta təbəqədir. Çünki orta təbəqə daim bir dənə arzunun və bir dənə qorxunun təzyiqi altında. Elita daim öz firavan həyatı haqqında, istirahəti haqqında düşünür. Lümpenlər o tamamilə hər şeyini itirmiş bir tikə çörəyə əli çatmayanların yalnız bir problemi var. Bir tikə çörək tapıb acılıq instinktini aradan qaldırsınlar. Orta təbəqə lümpenləşmək istəmir, qorxur ondan, amma elitarlaşmaq istəyir. Bax, bu bir qorxu və bir istəyin təzyiqi altında fəaliyyət göstərir, mübarizə aparır, çalışır, həm cəmiyyəti inkişaf elətdir, həm də özü inkişaf elətdir. Azərbaycanda çox ustalıqla orta təbəqəni məhv edir. Əhalinin çoxu bir tikə çörəyə möhtacdır. Mitingə gəlməyə pulu olmayanlar var. Məsələ, bizə müraciət edirlər ki, 10 adamın yol pulunu verin 10 manat, biz 10 adamı mitingə gətir. Xalq bu gündədir. O qardaşımız düz deyil. Azərbaycanda bugün orta təbəqə yoxdur. Orta təbəqə indi-indi cüzi şəkildə formalaşır. O da iş yerlərinin azalması, neft gəlirlərinin azalmasıyla bağlı olaraq vaxtı ilə işləmiş məmurlar, onlar toxdular, yaxşı yaşamağın yollarını, qaydalarını və necə zərur olduğunu anlayırlar. Onlar bu prosesə qoşulmalıdırlar, onlar da hələlik möcüzə gözləyirlər, əlindəkini xərcləyirlər. Qaldı trolla bağlı adı troldursa, elə mahiyyəti... Adı deyəsən Bozqurt Azərbaycan. Yəni, bunlar təmtaralı adlar götürməyə xoşlayırlar afanətlər. Biz də axı vaxtlar rəqəmlə, nə bilim, MİK, MAK belə şeylər də vurur, amma bəzən əksərən daha peşəkarları təmtaralı adlar vurur. Elə bu faciə həmin o təm tərəfdadır. Çünki Bozqurt türkün mübarizə simvolu. Bozqurt qandan, qadadan qorxmadan öz ləyaqətini, mənliyini, kimliyini istənilən situasiyada ortaya qoyan qəhrəmandır. Bu trolu isə cəmaatı çağırır ki, gedin oturun evinizdə, ayda mənə bu trolluğuma görə 300-500 manat pul verirlər, ya şərait yaradırlar, haradasa bir tutqan var orada 5-3 manat pul qazanır. Siz gedin oturun evinizdə, mən elə bu cür şərəfsiz yollarla 5-3 manatımı qazanım, axşam da gedəndə evdə ailəmə deyim ki, mən işdən gəlmişəm, mənə yemək verin, mən qazanıb gətirmişəm. Bu yol deyil. Ümumiyyətlə, heç bir cəmiyyətdə insanları mübarizədən çəkindirmək üçün atılan addımlar riyakarlığın, xəyanətin ifadəsidir. Bu nə deməkdir, gedin oturub, hətta bütün cəmiyyət otursa belə, bir insanın küçüyə çıxıb, öz haqqı uğrunda mübarizə aparması bir ləyaqət simvoludur.
Çünki müqəddəs Qurani kərimimizdə Allah Taala buyurur. Zülüm qarşısında susanlar lal və kar şeytanlardır. Bugün bu mübarizə aparan adamların ictimai mahiyyətindən, ictimai nəticəsindən asılı olmayaraq, yalnız özünə yönəlik bir cəhəti də var. Bu insanlar şeytan olmaq istəmirlər. Onlar insan kimi yaşamaq, insan kimi ölmək, Allahın qoyduğu prinsipə, kanunlara, tapşırıqlara uyğun bir vətəndaş olmaq istəyirlər. Bunun nə ictimai mübarizəyə, nə bu xalqı xilas eləmək öhdəliyinə heç bir dəxli yox. Çünki əvvəl insanlıq başlayır. İnsanlıqdan sonra onun peşəsi, onun getdiyi yol və s. kriteriyalar artıq prosesə daxil olur. Mən insanam deyən adam zülmə qarşı dayanmalı. Get evinizdə oturun. Bu alverçi təfəkkürüdür. Görünür qarnı toxdur. Və əslində bu aclıq... Cəmal Ərdin bəy, o deyir ki, bilmirəm öz sözüdür, ya indi beynə bu, deyir ki, yəni diktatura var, amma bu xalq bilir də siz mane olursunuz. Yəni siz müxarifətçilər, siz funksionerlər mane olursunuz. Çəkinin xalq özü biləcək neyinəsə. Birincisi, onu deyim ki, əgər o adam troll deyilsə, o bəyək dediyim o dırnaq arası köşkdə bucaqda girilənənlərdən biridir. Həmən o zərərli ünsür ki, dedim ey, bəyək. Onların bir tayı. Niyə? Çünki bunlar bulanlıq suda balıq tutmaq istəyənlərdir. Təsəvvür edin ki, biz bunları çox görmüşük. Bunlar zaman zaman bizə qarşı hücuma keçiblər. Çox sağ olsun Azərbaycan xalqı. Heç olmasa, meydanlarda mübarizə olmasalar da, sosial şəbəkələrdə çox aktivdir. Həmin adamların dərsini verib, onları oturdurlar öz yerlərində. Xalq öz yolunu tapacaq. Bəli, xalq güclü olanda onun müxalifəti zəif ola bilməz. Xalq güclü olanda onun iqtidarı da zəif ola bilməz. Məsələn, çoxlu sayda nümunələr çəkə bilərəm. Bizə ən yaxın olan nümunə Türkiyənin nümunəsidir. 15 il, 20 il bundan əvvəl Ərbakan adında bir texnik elmləri doktoru, ömrü bu siyasətlə, dinlə əlaqəsi olmayan bir adam çıxdı meydana dedi ki, Türkiyəni bu koalisyon hökumətləri məhv edir. Bu yol bizim yolumuz deyil. Get Vaşinqtondan tapşırığa, gəl o tapşırığa Türkiyəni İdarə ilə. Bizim öz yolumuz olmalı. Günlərin birində çıxdı meydana platformasını qoydu ortalığa. Cəm bir neçə aydan sonra hakimiyyəti dəyişdi. O vaxtı hərbiçilər onu həbs elədilər. İqtidardan indirdilər, çevriliş vasitəsi. Onun müavinlərindən biri Ərdoğan çıxdı meydana bütün o dini təmayüllü tezisləri proqramdan çıxartdı. Və türk xalqın arxasınca aparıb hakimiyyətə gətir. Əgər doğrudan da vətəndaşsansa və vətəndaşdan əvvəl insansansa, bu çıx meydana, qoy xalq sənə itimad göstərsin. Çox doğru. Şəxsən mən, partiya dəyişmiş adamım. Mən Azərbaycan Demokrat Partiyasının yaradıcılarından biriyəm və inkişafında müstəsnə rol oynadığımı heç kim dana bilmir. Amma orada mübarizə aparmaq imkanları məhdudlaşanda artıq mənim tələblərimə cavab verməyəndə daha mübarizə olan bir təşkilata keçir. Çox doğru. Sabahda. Kürşdən bucaqdan bir qəhrəman meydana çıxıb bu xalqı xilas eləmək üçün daha düzgün yol göstərib, daha düzgün platforma ilə, proqramla meydana atılanda mən onun yanında olmağa hazıram. Çünki mənim siyasətə gəlməyim, alimliyi buraxıb siyasətə gəlməyimdə məqsəd kimisə prezident eləmək deyil. Azərbaycan xalqını xoşbət görmək, onu xilas eləyib dünyanın demokratik camiyəsinə qatmaq. Bu yolda kim mübarizə aparacaqsa mən onun yanındayam. Və mənim kimi düşünən adamlar da az deyil. Həmin o mübarizədən yayın xalq öz yolunu tapacaq. Çıx meydana o xalqın yolunu göstərginin. Yoxsa kənarda dur, cəmatı mütiliyə, passivliyə dəvət elə. Bu xəyanətdir, bu millətə hörmətsizlikdir.
bu trolluqdan da betərdir. Bu hakimiyyətin məmuru olmaqdan da aşağı səviyyəli bir yanaşma. Tamamilə doğru Müradım, mən qatılıram sizin fikrinizə. Sadəcə səsləndirdim ki, elə başa düşməsinlər ki, bu sualın cavabı yoxdur, biz yayınırıq. Doğrudan da siz dediyiniz kimi meydan genişdir və mən inanıram ki, həqiqi, real müxalifətçilər, hətta duacı olanlar, çox sevinərlər ki, onların cəbhədaşları daha çox alsın, mübarizəyə daha çox insan qatılsın. Yəni, bu absurd bir fikirlərdir, bəziləri bilərəkdən, bəziləri bilməyərəkdən bu fikirləri səsləndirir. Çox sağ olun, professor. Bir keç kəlmə söz deyim onlar. Mən partiyanın Ali Məclisinin sədriyəm. 73 yaşım bütün partiya funksionerlərinə deyirəm ki, əgər partiyamız üçün, xalqımız üçün dəyərli bir adam varsa, Azərbaycanın harasında olmasından asılı olmayaraq, mənim onunla söhbətim bu mübarizəyə qoşulmasına təkan verə bilərsə, utanmayın, qorxunun, məni dəvət eləyin. Biz hər bir fərd uğrunda mübarizə aparırıq. Hər bir vətəndaşımızın bu prosesə qoşulmasını alqışlarla qarşılayırıq. Çünki bu bizim missiyamıza, üzərimizə götürdüyümüz öhdəliyin reallaşması üçün yeganə yoldur. Belə bir halda çıx meydana sözümü de, sənə hər cür dəstəyi verək, sənin arxanda duraq, səni müdafiə eləyək, yoxsa xalqı mütiliyə, pasivliyə dəvət eləmək bir daha təkrar edin. Bu xəyanətdir, bu Azərbaycan vətəndaşlığına yaraşmayan bir hərəkət. Təşəkkür edirəm dəvətinizə görə, çox sağ olun. Çox sağ olun, əziz izləyicilər. Bir daha xatırladıram ki, bugünkü müsahibimiz AXCP Ali Məclisinin sədri Professor Müradim Məmmədov. Sağ olun, sağ olun. Sağ olun.